Efirimiz canlı yayımlanır. Bir daha nəzərinizə çatdırım. 0-2-497-46-25 studiya məhsus nömrədir. Sualı olanlar varsa buyurun. Nəzərinizə çatdırım. Nərgiz Tibb Mərkəzinin baş həkimi, eyni zamanda rəhbəri Məlahət Qəhrəmanova studiyamızın qonağıdır. Xoş görürüz sizi Məlahət xanım. Çox sağ olun. Güllərə görə təşəkkürümü bildirirəm. Sağ olun. Hər bayramda sizdən yəni gül çiçək hədiyyə gəlir. Mən minnətdaram. Bunu xüsusilə vurğulamaq istəyirəm. Çox sağ olun. Minnətdaram. Allah gözəl qəlbinizə görə versin. Çox sağ olun. Mən də bütün xalqımızı Ramazan bayramı münasibəti ilə təbrik edirəm. Hər kəsə bu oruc, namaz tutan, hər bir kəsi təbrik edirəm. Hər kəsin orucu, namazı qəbul olsun. Bugün təbii ki, biz həkim verilişindəyik, amma borcumuzdur. Hər kəsə can sağlığı arzulayır. Onların bütün arzu diləklərini Allah, uca Allahımız, Rəbbimiz yerinə yetirsin. Təşəkkür edirəm. Bu gül çiçəkləri düzəldən Edelweiss gül salonuna da minnətdarlığımızı bildirək. Sağ olsunlar. Salamlar da gəldi, çatdı. Minnətdaram. Uşaqlara təşəkkürümü bildirirəm. Çox sağ olun. Bir daha xoş gəldiniz, Məlahət xanım. Məlahət xanım, bugün əlbəttə xalq təbabətinə toxunmasaq, mənə elə gəlir ki, səhvə yol vermiş olaraq. Həm bayram günüdür, eyni zamanda xalq təbabətinə bitkilərin ümumiyyətlə müalicəvi əhəmiyyəti var ki, bunun bir çox insanlar xəbərsizdir, gəlin razılaşaq. Sadəcə, bitki təbii yolla, yəni kimyəvi qatqısı olmayan dərmanlar qəbul etməyək deyə o elə bir düşüncəyə qapılanlar var. Amma əslində, bitkilərin müalicəvi təsiri çox böyükdür. Unutmayaq ki, dərmanlar elə bitkilərdən hazırlanır. Bəli. Buyurun. Biz bugün təsadüfi deyil ki, mən bitkilərdən danışmaq istəyirəm. Ümumiyyətlə, insan yaranandan, təbiət yaranandan daimi bu bitkilər insanın həyat bəxş edib. Təbii ki, təbiət gözəl ağaçlar olan yer, təbiətin sıx qoynuna həmişə can atmışıq. Hamımız o təbiət qoynunda olmağı, bol oksigen qəbul etməyi hər kəs istəyər. Bu da hamısı demək olar ki, bitkilərdən yararlanırıq. Hər bir insan bitkilər canlı olduğu üçün mən onlarla o qədər çox, məsələn, sevirəm ki, həqiqətən də bitkilərin doğru düzgün aparılan müalicəsi insan üçün, insan sağlamlığı üçün çox başlıca və önəmli yer tutur. Azərbaycanın çox zəngin florası var. Və bizim torpağımızın münbitliyindən, orada olan minerallardan, orada olan, məsələn, bitkilərin qidalandığı mineralların özü də önəmli yer tutur. Yəni, bizim təbiətimizin yaratdığı, məsələn, onları canlı olan bizim bu bitkilərimiz, o qədər dəyərli bitkilərimiz var ki, yəni, bunlardan alınan dərman bitkiləri həqiqətən də insan sağlamlığı üçün, insan orqanizmi üçün başlıca yer tutur. Bilirik ki, orta əsrlərdən, ta daş devrindən, qədim zamanlardan, qul devrindən belə insanlar daimi təbiətə üst tutub, daimi dərman bitkilərindən geniş istifadə olunub və bugün də tibb elmində demək olar ki, xalq təbabətini və bitkilərinin önəmli yeri var. Biz çalışırıq ki, daimi kimyəvi dərmanlardan az istifadə edək, deyərək, bütün, məsələn, dünya bugün bununla mübarizə aparır ki, təbii vasitələrdən geniş istifadə olsun. Hər bir şeyin, təbii qidanın, təbii geyimin, hər bir şeyin axtardığımız kimi dərmanın da təbii olması insanlar üçün önəmlidir. Dərman bitkilərinin Azərbaycanda çox geniş çeşidləri var. Bu, bizim etnobotanika, bizim botanika institutu, fiziologiya institutu uzun illər bitkilərlə, məsələn, olan bir çox, demək olar ki, məlumatlar toplanıb və bugün də il ərzində ən azından 20-yə yaxın, 30-a yaxın elmi təbabətə dərman bitkisi daxil olur. Dərman bitkilərinin dəyəri, üstünlüyü ondadır ki, baxın, bütün demək olar ki, dərmanlarda, kimyəvi dərmanlarla yanaşı bitkilərin də sedativ, neuroleptik təsirə malik olan dərman bitkiləri var, antiseptik dərman bitkiləri var, məsələn, fitoqarmon tərkibli dərman bitkiləri var. Bu dərman bitkilərinin biz ən çox, məsələn, təbabətdə geniş istifadə etdiyimiz, tanıdığımız bitkilər var ki, bunlar da elmi təbabətdə çox geniş istifadə olur. Adi çoban yastığı bitkisini hər kəs tanıyır. Bağa yarpağı bitkisini hər kəs tanıyır. Daimi mətbəxtə işlətdiyimiz nanə bitkisinin, baxın, 18-ə yaxın növü var. Hər kəs tanıyır. Bağa yarpağının 16-ya yaxın növü var. Bunlar Azərbaycanda olan dərman bitkiləridir ki, biz bugün, məsələn, ödqovucu dərman bitkilərindən danışırıq. Adətən biz çəsiz istifadə etdiyimiz dərman bitkiləri antiparazitlərdir. Məsələn, qurd əleyhinə olan dərman bitkilərindən geniş danışırıq. Bugün, məsələn, biz parazitar xəstəliklərdən qısa da olsa vurgulamaq istərdim ki, ən çox insanlar arasında yayılmış parazitlərdən biri də lambliozlardır. Lambliozların, bilirik ki, uzun müddət təmizlənməməsi, insan orqanizminə vurduğu zərər bağırsaq
iltihabının yaranmasında çox böyük rolu var. Ona görə bağırsaq infeksiyalarında, bağırsaq iltihabının yaranmasında lambiliozlar geniş yayılıb və bu parazitlə, bu ibtidailərə aid olan parazit növündən uzun müddət mübarizə aparılır və istənilən nəticə əldə etmək çətin olur. Həmçinin də bunu qeyd etmək istərdim ki, hətta xlorlu suda belə onların ölməsi mümkün deyil. Qaynadıldıqda müəyyən hissəsi ölmüş olur. Ona görə lambliyalar. Ona görə, məsələn, kənd sularından geniş istifadə olunur bugün. Bugün ümumiyyətlə bir çox, məsələn, abadanlıqlar var, məsələn, bir çox qurğular var ki, suyun təmizlənməsində mühüm rolu var. Amma biz çalışırıq ki, məsələn, parazitar xəstəliklər dedikdə, lambliyanı mən bugün ona görə geniş vurğulayıram ki, yay ayında içilən sular, məsələn, uşaqların təbiət qoynunda olarkən, ümumiyyətlə, onların nəzarəti mütləq olmalıdır. Ona görə ki, təbiət qoynunda olarkən torpaqdan bütün növ, qurt növlərinin yoluxması mümkündür. Biz çalışırıq ki, daimi orqanizmdə olan xəstəliklərlə yanaşı parazitar xəstəlikləri vurğulayaq. Öd yollarının, məsələn, diskineziyası, xroniki xolitsistit, kəskin xolitsistit zamanı lambiliozlar qaçılmazdır. Əgər bir çox insanlarda, məsələn, uzun müddət nazik bağırsağın iltihabı olarsa, burada lambliya müalicə olunmursa tam effektiv nəticə almaq mümkün olmur. Ümumiyyətlə, bitki tərkibli, tamamən, deyək ki, bir insanda parazit var hər hansı bir növü. Yəni, bu reseptdə sadəcə bitki tərkibli dərmanları qəbul etməklə o paraziti məhv etmək mümkündür. Yoxsa bitkilər tamamlayıcı müalicədir, orada paralel digər müalicə üçün yazılan dərmanlar da var. Çox gözəl, doğru bir sualdır. Baxın, illər boyu parazitlərlə mübarizə üçün bir çox dərman preparatları var, kimyəvi dərman preparatları. Mən, məsələn, illərlə özüm də bunun üzərində işləmişəm. Bugün mənim ixtira etdiyim dərman bitkiləri var ki, təbii ki, bir bitkidən istifadə edərək o paraziti təmizləmək mümkün deyil. Çətindir. Burada yanaşı bir-biri ilə uzlaşan dərman bitkiləri var ki, tərkiblərinə görə seçim olmalıdır. Və bu bitkilər birlikdə olduqda, bəli, sırf təbii vasitə ilə bizim dərmanların heç birində, bizim preparatların heç birində deməzdim ki, kimyəvi qatqı var. Sırf təbii vasitələrdir və heç bir orqanizmə zərər vermədən tam təmizləyici təsiri var. Sizdə olan müalicənin üstünlüyü ondan ibarətdir ki, bitkilərə çox gözəl bələdsiz, hansı orqanizmə, hansı bitki yaxşı təsir göstərəcək, hansı tamamlayıcı müalicə, müalicəvi bir təsir göstərəcək deyə müalicə ilə paralel o bitki tərkibli həmin o düzəltdiyiniz, ixtira etdiyiniz dərmanları yazırsınız. Çünki bitkilərin tərkibləri, kimyəvi tərkibləri var. O kimyəvi tərkiblər düzgün seçimlərsə, təbii ki, o parazitlərin, bir də farmakoloji təsiri, farmakoloji dərman təsiri deməkdir ki, yəni o farmakoloji təsiri varsa, təbii ki, o parazitləri orqanizmdən rahatlıqla qova bilirik. Dərman bitkilərinin üstünlüyü ondadır ki, orqanizmə heç bir mənfi təsir etmədən, bəli, bütün parazitar xəstəlikləri biz tam müalicəsini apara bilirik. Bizim dəfələrlə biz bunu qeyd edirik ki, proseduralarımız var ki, bu prosedurlar, məsələn, kolonoterapiya deyək də, bugün çox geniş istifadə olunan bir proseduradır. Bu bizim klinikamızda da fəaliyyət göstərir, amma burada bizim müəyyən əlavələrimiz və seçimlərimiz var. İmalələr də, bəli, dərəcə ilə, suyun dərəcəsi ilə olunmalıdır və orada bizim istifadə etdiyimiz dərman bitkiləri var ki, o qurt qovucu təsirə malikdir. Şəkərli xəstələr üçün bizim ayrıca prosedurlarımız var. Bizim, yəni, bağırsaqların yulma prosedurundan danışıram, yəni kolonoterapiyada. Orada işlənilən xüsusi dərman bitkilərimiz var ki, o, məsələn, bağırsaq daşlarının təmizlənməsində, qəbizliyin aradan qalxmasında, təbii ki, tək bağırsağı yumaqla qəbizliyi müalicə etmək olmaz. Yəni, biz yardımcı olaraq kolonoterapiyadan istifadə edirik. Amma bəzi insanlar bəzən yanlış olaraq uzun müddət, məsələn, deyirlər ki, bağırsağın yuğulması, qurdu təmizlədik. Belə bir anlam yoxdur, belə bir şey yoxdur. Yəni, burada düzgün seçilmiş müalicədən sonra o bağırsaqların yuğulması ilə o parazitin qalıq, məsələn, tam təmizlənməsi, dediyiniz digər metoda mümkün deyil. Çünki bağırsağın qatları var. Bəli, bəli, o mümkün deyil. Ona görə tam müalicə aparılmalıdır və sonradan o yardımcı olaraq həmin vasitələrdən istifadə. Harada qurudulmağı, günəşdə qurudulması var, quru havada, küləkdə. Yəni, bunu biz insanlar anlamırıq. Elə bitki var ki, məsələn, gül çiçək. Mən bunu seyretməklə kifayətlənim. Bunun özü də bir terapiyadır. Amma elə bitki var ki, mən onu daxilə qəbul etməliyəm. Amma bunun saxlanma müddəti var. Baxın, bitkilərin yığılma və qurudulma və bitkilərin düzgün istifadəsi çox önəmlidir. Həqiqətən də onların tərkiblərini bilərək,
düzgün seçim olunursa, onlar çox dəyərli və əvəz olunmazdır. Heç bir kimyəvi dərman onları əvəz edə bilməz. Düzdür, biz xəstəliklərdə kimyəvi dərmanlardan geniş istifadə edirik və konservativ müalicə də təbii ki, bir çox xəstəliklərdə önəmlidir. Amma onu yaddan çıxarmaq olmaz ki, ən sadə bir, məsələn, görürsünüz ki, mədə-bağırsaq xəstəliyində, məsələn, yaralarda, xoralarda dərman bitkiləri düzgün seçilmiş olarsa, tez bir müddətdə orada sağalma və çapıqlaşma getməsi mümkündür. Amma dərmanların ki, dediyiniz kimi, köklərinin tərkibi tam başqadır, başqa, gövdəsinin tərkibi tam başqadır. Yarpaqları tam başqa. Bəli, məsələn, çiçəkləri tam əlavədir və yarpaqları tamam başqadır. Tərkiblərinə görə bunlar bölünür. Bəzi bitkilərin, onların, məsələn, götürə adi bizim tərpətöyün bitkisi. Bu saat çox geniş yayılmış, məsələn, hər yerdə Aran rayonlarında daha çoxdur. Bu bitki o qədər dəyərli bitkidir ki, amma biz onun dəyərini, məsələn, mən dünya ədəbiyyatında çox-çox geniş istifadə olunur. Məsələn, çox, məsələn, ədəbiyyatda biz ona rast gəlmirik. Bizdə geniş istifadə olunur, ancaq qida məhsulu kimi istifadə olunur. Amma onun tərkibi, bax, o bitkini adicə kəsirsiz torpaqdan ayırıb, lap sapla asmışıq, o bitki aylarla ölmür. O qədər tərkibində efir yağı var ki, o öz-özünə açır çiçək, heç bir yerdən qida almır. Havadan aldığı, oksigendən aldığı qida ilə açır. Baxın, yer adamı bitkisi çox geniş yayılmış, məsələn, bitkidir xarici ölkələrdə. O tam adam formasında olan bir bitkidir, amma onun tərkibi neyrolekt bir ağrı kəsici, sedativ təsiri olduğu üçün, məsələn, sinir ağrılarında, ən çox oynaq ağrılarında geniş istifadə olunur. Parazitlər üçün istifadə olunan bir çox bitki növləri var ki, mən bunu sadalamaq istəmirəm. Ona görə ki, o parazitar xəstəliklərdə işlənilən həmin bitkilər, aşı maddə var tərkibində. O gün düzgün dozalanma ilə istifadə olunarsa, həmən müəyyən zəhərlənmələrə, öyümə, qusma, bəzi hallar gətirə bilər. Bəzi xəstələr sevirlər ki, kimdənsə nəsə eşidən kimi gedib tez tətbiq edirlər. Yəni, ona görə mən heç vaxt bitkilərin adını tam olaraq açıqlamıram. Amma qurt xəstəliklərinin müalicəsində, məsələn, çox insanlarda bugün köpmə, qaz, ürək bulanma, dilin üstünün ərpli olması, baş ağrıları, qəbizliyə meyillilik, ishala meyillilik daha çox rast gəlinir. İnsanlarda qarışıq qidalar, düzgün qidalanmama. Burada bir məqama da vurgulamaq istərdim ki, bugün tenilər, yəni öküz soliterləri çox artıb. Öküz soliterlərinin bugün daha çox, daha məsələn görürsünüz ki, çox yayılmasının səbəbi də çiğ qidalardır, çox bişməmiş qidalardır. Fast food yeməkləridir ki, o dəb halını alıb da bizdə. Bəli, ona görə də yerindən bugün duran stek yiyir. Masirləşiblər. Ona görə də bu günləri, bu xəstəlikləri, amma məkanı doğru seçsələr yaxşı olar. Məncə onun da bir faydası var, Məlahət xan. Bəli, təbii ki. Var hardasa faydası, amma onun məkan olaraq seçimi düzgün etsələr. Çünki təmiz şərait olmalıdır. Yediyin ətin keyfiyyəti olmalıdır. Yoxsa təmiz bişməsi önəmlidir. Bu öküz soliterlərinin əksəriyyətinin yaranmasında çiğ qidaların çox mühüm rolu var. Ona görə mən buradan onu vurgulamaq istəyirəm ki, bu son günlərdə öküz soliteri, yəni tenyələr olan xəstələr çox müraciət edir. Mən yəni bunu demək borcumdur ki, yəni buradan ona görə səslənirəm ki, hər kəs yediyi qidaya, məsələn, yay ayında kebablara daha çox üstünlük verilir. Ona görə təmiz bişməmiş qidalar sonradan həmin xəstəliklərin, o öküz soliterinin əmələ gəlməsinə gətirib çıxara bilir. Bəzən xəstələr, məsələn, yaşlı xanımlar müraciət ediblər, onlar utanırlar onu kiminsə yanında açıqlamağa. Amma öküz soliteri olduğunu? Öküz soliterinin olmağı. Çünki o xəstəni daimi narahat edir və daimi buğumları düşərək, yəni o pastelə düşə bilir, avpaltarına düşə bilir, o daimi gün ərzində o xəstələr əziyyət çəkir və utanır deməyə. Çünki bu yaxından bir neçə elə xanımlar müraciət ediblər. Bunları vaxtında eləmək, o orqanizm üçün çox təhlükəli bir parazit növüdür. Ona görə ki, o qan azlığından belə orqanizmdə müəyyən narahatçılıqlar, həddindən artıq ürək bulanma, baş ağrı, 4 illə gəzən xəstələrimiz var. Ona görə də belə xəstəliyi gizlətmək olmaz. Vaxtında, anında həkimə müraciət etmək lazımdır. Yəni, o utanmağın hansı növüdür, əgər mən həkimə bugün gəlib desəm ki, məndə qurt var? Bəli, var. Utanmalıyam mən ona görə. Biz onu hamı bizi kimi qəbul edə bilmir. Var da, var. Nəsə yemişəm keçib, o da canlı orqanizm. Yəni, bugün həqiqətən də burada utanmalı nə var, Məlahət xan? Səslənirəm o insanlara. Deyək ki, mən gəlmişəm. Burada nə var? Bilmək olmaz, sabah nə yiyəcəm? Hər bir kəs, hər bir sağlam. Ola bilər, yoxa bilərəm.
Veya siz veya diğeri. Hemen de kurt var demekle ne olur ki? Dünya da ağlar, dünya değişir. Hiç ne olmur. Var tam tersi. Onu dememekle utanmak lazımdır. Çünkü evde uşaq var. İndi insanların etrafında yani tüpürcek de keçe bilər, tərvəsi ilə keçə bilər vs. Onların da özlərinin inkubasiya dövrü var. Ne kadar gizli qalsa da müəyyən dərəcədə harada sözünü bir üzə verir. Keçmə ihtimalı olur. Təbii ki, insanlar təbii ki bugün çox məlumatlıdır. Əksər insanlar yani o məlumata görə, yani o məlumata görə mən çalışardım ki, buyurun. Yok yok, sözünüzü tamamlayın. Yani ona göre isterdim ki evde siz dediğiniz gibi uşaqları olan analardı bunlar. Vaxtında, anında bu xəstəlik aşkarlanıb müalicə olunarsa orqanizme başka zararlar vermeye bilər. Bəzən çox həddindən artıq, məsələn görürsünüz ki dəri problemi olan insanlar var ki uzun müddət əziyyət çəkir, amma daxili orqanda olan o parazitin yaşamasından xəbəri olmur. Parazitin müalicəsiyle yanaşı gedərsə dəridə olan problemler təbii ki tez bir müddətdə aradan qalxa bilər. Foto şəkillərdən istəyərim danışaq. Bu sizə müraciət edən pasiyentlərin foto şəkilləridir, daha doğrusu əlinin şəklidir. Nə problemi ilə müraciət eləmişdir? Burada dermatomikozdur. Bəzən çox xəstələrdə, məsələn, uzun müddət bu xəstə 4 ilə yaxın müalicə alıb. Əllərində, bax, çox insanlar bugün ondan müraciət edir. Əllərində partlamalar olur, qurumalar olur. Görürsünüz, dırnaqların dibində bu göbələklər çox yayılıb bugün. Yəni ona görə məsələn işindən aslı olaraq bəzi insanlar da müraciət edir ki, məsələn tikintidə işləyən insanların əksəriyyətində də daha çox rast gəlinir. Çünki bunu niyə vurğularım? Son vaxtlarda onlar da müraciət edirlər və əllərində o partlama, o quruluq, dərinin tez-tez suluqların əmələ gəlməsi. Məsələn biz deyirik ki, askaridalarda çox barmaqların arasında səpkilər olur, qızartılar olur, tez-tez partlayır, suluqlar əmələ gəlir. Amma bu gördüyümüz şəkildə təbii ki, bir 20 gün, bir ay ərzində o əlinin tam sağalması demək olar ki, mümkün olub. Ona görə də bu uzun illər əziyyət çəkən insanlar var. Baxın, bu xanımın ayağında olan həmin yaralardır. Əldə və ayaqda çox vaxt eyni vaxtda olur. Və diz qapaqlarında, dirsəklərdə görürsünüz ki, belə yaralar əmələ gəlir. Bunlar da görürsünüz ki, vaxtında, anında müalicə almazsa, uzun müddət belə əziyyət çəkərək gəzirlər. Amma belə bir xəstəliklərin müalicəsi bizim klinikamızda tez bir vaxtda, demək olar, görürsünüz, dırnaqlarda qaralma, çürümə, yaralar. Bunlar bizim klinikamızda tez bir vaxtda. Biz təbii, demək olar ki, vannışkalar veririk, vannalar veririk ki, o vannalarla yanaşı veririk özümüzün hazırladığımız mazlarla dəridə olan o parazitlərin tam təmizlənməsi mümkün olur. Tamam Eliye. Burada saç tökülməsi. Saçın tökülməsi bilirsiniz ki, bizdə ən önəmli aparılan müalicələrdən biridir. Saç tökülmə proseduraları bizdə hər tərəfli aparılır və əgər daxili problemi olmursa xəstənin, yəni onlar hormonal dəyişiklikləri, onlar ki, məsələn, həmin insanlarda görürüz ki, stres əleyhinə olan, məsələn, dərman bitkilərindən də biz geniş istifadə edirik daxilə. Həmçinin də yerli nərgiz balzamlarından biz istifadə edirik və məlahət gel və balzamları da çox önəmlidir. Bizdə bu aparan, məsələn, saçın müalicəsi ən azından 3 aydan 6 aya qədər aparılır. Yəni, 1 aya, 2 aya saç müalicə olunmur. 3 ay müddətlə aparılan effektiv nəticələrdə, məsələn, burada görünən saç ən azından 1 ay. Saçın uzanmasını sürətləndirən dərman olsa belə, saçın özünün uzanmasının bir müddəti var. Bəli, təbii ki, folikulun yetişməsi, bəli. Önəmlidir. Yəni, dərinin tam sağlam olması, qızartılı, səpkili, yaralı, məsələn, müraciətlər çoxdur. Bugün kəpəkdən, yağlılıqdan əziyyət çəkən insanlar çoxdur. Onlar vaxtında, anında müraciət edərsə, vaxtında biz o müalicənin nəticələrini ala bilirik. Amma gəlin doğruyu deyək də, hər zaman İnstagramda da yazırlar. Necə olur ki, saç tez uzanır? Bəli. Gizlətməyək də, onun xüsusi mərhəmləri var. Müraciət edin Məlahət xanıma. Niyə gizlətmək lazımdır ki, etiraf edin, müraciət etsinlər. Qısa bir müddətdə deməzdik, amma unutmayın, orqanizmdə sağlam olmalıdır. Əgər orqanizmdə saçın uzanmasına maneçilik törədən hər hansı bir şey yoxdursa, verdiyiniz o dəmləmələr, məlhəmlər və s. hər biri kömək eləyəcək, bax uzun. Balzam və laşıqlarımız, bəli, İlhamə xanımın öz təbii saçlarıdır. Gedin nərgiz klinikasına, çarəsini tapacaqsınız. Ya, İlhamə xanım doğrudan özü, bilirsiniz, insanlar saça qulluq da önəmlidir. Gənc yaşlarında qoyulan boyalar saçı məhv eləyir.
Əgər təbii gözəlliyini saçın rənglərlə, boyalarla məhv edirsinizsə, təbii ki, orada nəticə almaq da çətin olur. Ona görə saçın orqanizmlə, yəni daxili orqanlarla birbaşa əlaqəsi var. Valla, mənim bir telim qırılanda ürəyim gedir. Təbii ki, hər bir saç insan üçün önəmlidir. Bilir ki, mən necə hər gün onlarla üsyan edirəm, orada dava edirəm. Saçın həqiqətən dəyərini bilmək lazımdır. Bəli, orqanizmdə sağlam olması önəmlidir. Daxili orqanlarda hormonal dəyişikliklər, məzən streslər, qan azlığı, ümumi normal qidalanmama, müəyyən yersiz qidalar, köbut qidalar, yəni keyfiyyətsiz qidaların olması da təbii ki, orqanizm üçün. Burada dəridə olan səpqilərdir. Dəridə, bilirsiniz, vaxtımız az oldu, daha effektiv. Gələn dəfə sizə şəkillər verərik. Ona görə ki, bizim dəri ilə aparılan, səpqilərlə aparılan müalicələrimizdə parazitar xəstəliklər önəmlidir. Bu saçda da, məsələn, tez bir vaxtda nəticə almışıq. Amma biz çalışırıq ki, siz dediyiniz kimi, hələ ki, tamamlanmamış bir şəkildir. O mənim istəyimə uyğun, çünki keçən verilişdə də xahiş elədim ki, Məlahat xanım foto şəkilləri gətirsin. Biraz vaxt az olub, ona görə gələn verilişlərimizdə daha ehtiyatlı. Bu xəstənin saçı 2 yaşından bu xanımın saçı tökülüb. Amma həqiqətən də, bəli, xanımdır. Onun səbəbi 2 yaşından bunda saç gəldiyi kimi, bax, gördüyünüz kimi olub. Ulama deyirlər ki, kişi də elə bil. Yox, yox. Görün, saç tökülməsi insanı necə dəyişir? Qadındır, özə ki, haradasa 10-cu, 11-ci sinifdə oxuyan qız uşağıdır. O bizdə aldığı o saç həqiqətən inanılmazdı ki, o cür gür, gözəl sonradan 3 ay müddətinə saç gəlir. Prosta o xəstələr bura utanar gəlməyə, amma yeri gəlir. Heç gəlməsinlər, bu bizə kifayət edir. Bu bizim öz həkimimizdir. Və sadəcə onu bilək ki, bu internetdən alınma şəkillər deyil. Yox, canlı şəkil. Bu Nərgiz klinikasına əvvəli və sonrası bilinən, yəni müalicə alan, həmin o məlhəmlərin, ixtira etdiyiniz balzamların effektini görənlər və digər proseslərin effektini görənlərdir. Simasında da müəyyən problemi olanlar müraciət edə bilər, çünki kosmetoloji prosedurlar. Çox güzəl kosmetolog həkimləriniz var. Bəli, kosmetoloji prosedurlar bizdə çox effektiv müalicə metodlarımız var. Amma biz burada çalışırıq ki, həm də daxilinə yanaşı müalicələrimizi aparaq ki, tam effektiv təsiri olsun. Təbii ki, biz dəri prosedurlarında mütləq də istər saçda, istər dəridə, bayaq göstərdiyimiz əllərdə, dırnaqlarda olan yaralardır ki, orada təbii ki, daxili orqanlar mütləq nəzərə alınır. Paralel aparılan müalicələr daha effektiv təsir edir. Baxın, burada görün, xırda narın tüklər nə qədər təzə əmələ gəlmiş tüklər var. Bu uzun müddət, məsələn, müalicələr alıb, bir çox, yəni sonradan bunlar get-gedə daha da gür və qalınlaşmış olur. Biz çalışırıq ki, ümumiyyətlə, orqanizmdə olan, yəni bir çox xəstəliklərlə yanaşı, məsələn, dəri, saç, bu cür xəstəliklər. Burada siz, baxın, burada işlədilən bütün preparatlar sırf dərman bitkiləridir. Burada heç bir kimyəvi qatqılardan istifadə olunmur. Yəni, bu onu göstərir ki, bizim Azərbaycanın xalq təbabətində də, elmi təbabətdə də bugün bu qədər gözəl nailiyyətlərimiz və inkişafımız var. Gələcək illərdə Allahın köməkliyindən bizim də demək olar ki, kataloqlarımız hazırlanır. Mən özüm sentyabr ayında yəqin ki, Azərbaycanın müasir fitoterapiyası adlı kitab yazıram və o kitabı da təqdim edəcəm. Orada çox gözəl nadir bitkilərimiz haqqında geniş məlumatlarımız var. Təşəkkür edirəm. Nərgiz klinikası Azərbaycan xalqını Ramazan bayramı münasibəti ilə bir daha təbrik eləyir. Nəzərinizə çatdırmaq istəyirəm. Ramazan bayramı ilə əlaqədar olaraq 7-8 iyul tarixlərində, bugün ayın 6-sıdır, sabah və birisi gün, 2 gün müddətində kosmetologun, kardiologun, psixologun, nevropatologun qəbulları pulsuzdur. Təkrar eləyirəm. Kosmetolog, kardiolog, psixolog və nevropatologun qəbulu pulsuzdur. Müayinələrə isə 150 endirim var. Müraciətlərinizə edə bilərsiniz, Sabit Rəhman küçəsi 11-də yerləşir. 012-541-70-70, 012-541-72-72 əlaqə saxlaya bilərsiniz. Və Nərgiz klinikası yalnız və yalnız Sabit Rəhman küçəsində, yəni Azərbaycanda yeganə filialı olmayan klinika, ümumiyyətlə klinikaların çox filialı yoxdur, amma Nərgiz klinikasının heç yoxdur. Regionlarda düzdür, mən özüm də görürəm yol keçəndə ki, Nərgiz klinikası. Əslində o Nərgiz başqa Nərgiz ola bilər, amma yaxşı olardı ki, adı dəyirsinlər. Yəni, heç yaxşı deyil, məqsədə uyğun deyil.
Təşəkkür edirəm. Bir daha təkrar edirəm. 2 gün müddətində kosmetoloqun, kardioloqun, psixoloqun və nevropatoloqun qəbulu pulsuz, müayinələr isə 50% endirim olacaq. Məlahat xanım, bir sual verin. Bax, o balzamlardan ki, biz danışdıq, saç tökülmə ilə müraciət edən insan, bu çox vacib bir məqamdır. İnsanlar gəlib müraciət edəndə klinikaya, hər halda onu sadəcə sizdədir, satışda yoxdur. Apteklərdə əldə etmək mümkün deyil. Yalnız klinikaya yaxınlaşır və satışla məşğul olan xüsusi deyəsən idarə var, ya kimdir? Yox, indi hal-hazırda yalnız klinikadadır. Hal-hazırda yalnız klinikaya yaxınlaşır. Ki, hər kəs klinikadan əldə edə bilər. Sualım nədən ibarətdir? O balzamı alıb gedən insan. Axı bu balzam balzamdan əvvəl saçı yumalıdır və ya balzamdan sonra da yumalıdır. Yuması üçün əgər gedib o marketlərdə, apteklərdə satılan brend şampunlardan istifadə eləyərsə ki, onların da bir çox, yəni orqanizmlə uyğunsuzluğu nəticəsində belə deyəlik. Biz heç də demirik ki, şampunlar keyfiyyətsizdir. Niyə? Çox gözəl, onlar hər biri təsdiqlənmiş, kimyəvi tərkibi olsa belə insana zərəri olmayan şampunlar və məhsullardır. Amma hər insana olmaz. Və insan bir istifadə etdiyi məhsula diqqət yetirməlidir. Onun orqanizmi onu qəbul edirmi? Mənimsəyirmi? Uyğunsuzluq yaranarsa, siz həmin o balzamları istifadə etmədən öncə və ya istifadəsindən sonra o müalicə müddətində hansısa bir şampunlar təyin edirsiniz? Biz bütün gələn pasientlərə o haqda klinikaya yaxınlaşdıqda tam məlumat veririk və təbii ki, onları məlumatlandırırıq və onlara onun üzərində yazılıb bütün istifadə qaydaları, tərkibi və onun qalaqranması hamısı yerli yerində. Amma əgər xəstədə özü müraciət edib, istəyərsə ki, hər hansı bir problemi var, ya saç dibində çox həddindən artıq kəpək var, yağlılıq var, özü müayinə istəyərsə, təbii ki, biz həmin müayinələri tətbiq edirik. Yox, hər kəs sağlam kəsdi, istəmir əlavə müayinə, başqa bir şeylər. Biz həmin insanlara təbii ki, o şampunları, o saçına, özünə uyğun olaraq, saç dibində bizdə saç analizatoru var. Ən azından saç analizatorunu keçdikdən sonra ya ümumi patologiya orqanizmdə yoxdursa, biz ona müəyyən tövsiyələrimizi veririk və o aldığı şampunun tam effektini görür və hiss edir. Biz bugün buradan səslənirik. Bizdən alınan hər bir məhsulun biz cavabdehliyini daşıyırıq və həm də onların effektivliyinə zəmanət verə bilirik. Ona görə ki, istifadə olunan, edən hər bir kəs gel və balzamlardan çox məmnundur və çox insanlar da çox razı. Hətta yeni tüklərin əmələ gəlməsi üçün çox zəng vurub təşəkkür eləyənlərimiz də var. Yəni, amma bir şey yaddan çıxarmaq olmaz ki, bəzi insanlar bir dəfə almaqla, 10 gün, 15 gün çəkməklə bunu kifayətlənirlər. Ya effekt hiss etmirsə, deyir ki, mən heç bir effekt hiss etmədim, o haqlıdır. Ona görə ki, vaxtında o müraciət etməlidir və onun səbəbini araşdırmalıdır. Əgər 10 gün müddətinə heç bir saç effekt vermə, dünyanın heç bir yerində heç bir saça aid olan preparat 10 günə, 1 aya effekt verə bilməz. Valla saç çəkilməsi belə 3 aydan sonra effektin göstərir. 3 ay, 6 aya qədər saçın müalicəsidir. Yəni, onun üçün saçın müalicəsi çox önəmli və dəyərli müalicə metodudur. İnsanlar ondan daha çox yararlanmaq istəyir. Hər kəsə normal saç, istər qadın, istər qoca. Elə 80 yaşında insanlar da müraciət edir. Yəni, o qaşınmanın səpkini çox rahatlıqla götürür. Yəni, o qabıq olarsa, kəpək olarsa, o qaşınmanı bir həftə, 10 gün ərzində sakitləşdirir. Amma yeni tüklər üçün, müalicə üçün ən azından 3 aydan 6 aya qədər. Məsələn, xəstə saçlar üçün təbii ki, 6 aya qədər müalicə aparılmalıdır. Təşəkkür edirəm. Bir daha xatırladım, Ramazan bayramı ilə əlaqədar olaraq iyul ayının 7-si, 8-i, 2 gün müddətində Nərgiz klinikasına müraciət edə bilərsiniz. Kosmetoloqun, kardioloqun, psixoloq və nevropatoloqun qəbulu pulsuzdur. Müayinələrə 50% endirim var. Müraciət etmək istəyən bilsin ki, Sabit Rəhman küçəsi 11-də yerləşir. 012-541-7070, 051-388-7070 əlaqə telefonlarıdır. Məlahat xanım, ağrı kəsici təsirə malik olan biz biraz öncə fast food qidalarına toxunduq, amma bugünkü gündə demək olar ki, 5 insandan 3-ü. 4-ü deməyək, 3-ü çay evlərində çay içir və ya hər hansısa bir istirahət mərkəzində. Evdə belə dəmləyib içdiyimiz çaylar var ki, onun tərkibinə biz bir məsləhət xarakterləyik. Çünki heç bir həkim inciməsin, hər bir şeyin müalicəsinin başında sinir sistemi durur. Çünki beynindən gələrək bir ağac kökü kimi düşünsək, bütün orqanizmə, hətta düşünək ki, bu bir orqandır, bunun sinir təchizatı və qan damar təchizatı olmazsa, qaydasında olmazsa, orada heç bir müalicədən söhbət gedə bilməz. Ona görə də balzamların belə effektini görməsi üçün insan
sinir sistemi sakit olmalıdır. İlk növbədə ilə müalicəyə oradan başlasalar daha yaxşı olar. Amma biz insanlar bəzən çay içməklə özümüzü sakitləşdiririk. Bunun özü də müəyyən dərəcədə bir sedativ təsir göstərir. Nəyi məsləhət görərsiniz bu yay aylarında? Bir çox ölkələrə gedəndə bütün hər bir yerdə bitki tərkibli çayları daha çox çeşidləri dəvət edirlər. Biz məsələn bütün xarici dövlətlərdə bitki tərkibli çaylar bütün otellərdə, bütün məsələn getdiyimiz məkanlarda rast gəlinir. Bəli. Ona görə bizdə də bəzi yerlərdə o təklif olunur. Amma ən çox məsələn bütün ölkələrdə stres əleyhinə çaylarımız var deyərək təklif olunur. Köp qaz varsa təklif olunur. Həzmi yaxşılaşdıran. Bəli. Bir çox məsələn seçilmiş bitki çayları oturanda təklif olunur. Bu da bizdə də olsa çox yaxşı olunur. Çay evlərimizdə bitki tərkibli çayların olması çox önəmlidir. Təbii ki, qara çay biz bugün hamı o çay kollar bizim Lənkəranda, məsələn, bizim bölgələrimizdə yetişən çaylar çox dəyərli və önəmlidir. Çünki sırf natural olduğu üçün torpağın münbitliyindən olan çaylardır. Çayın tərkibində kafein var, bəzi insanlarda, məsələn, sakitləşdirici təsiri var. Bəzi insanlarda vərdiş halını alıb, bəzi insanlarda samavunu şeyində özünü sakitləşdirmək. Yəni, hər bir insan, məsələn, istər ki, nə iləsə bir hobbisi var. Bizdə çay qaçılmazdır. Çay sinir sistemi üçün önəmlidir. Amma yenə deyirəm, bitki tərkibli çaylardan, hər bir çayın tərkibində nanənin olması çox gözəl olur. Həmi həzmə, həmi ürək qandamar sisteminə, həmçinin yarpızın, məsələn, yarpız, nanə, mentol, məsələn, bunlar çox gözəl, dəyərli, sakitləşdirici həmi qida əleyhinə, həmi, məsələn, qida üçün. Həm də ümumi çay kimi istifadəsi çox önəmlidir. Limondan çox istifadə etmə. Bundan başqa, məsələn, ramaşkanın özü, çoban yastığı özünü çox geniş istifadə etmək lazımdır. Məlahat xanım, çox sağ olun. Təşəkkür edirəm. Bir daha bayramınız mübarək olsun. Biz də sizin bayramınızı təbrik edirik. Çox sağ olun. Gözəl ürəyinizə görə minnətdaram. Sağ olun ki, insanlarımıza bu cür gözəl xidmət göstərirsiniz və kampaniyalara görə də bir daha təşəkkürümü bildirirəm. Gül çiçəklərə görə xüsusi təşəkkürümü bildirirəm. Növbəti verilişdə yenə sizinlə həm söhbət olacaq. Reklamlardan dərhal sonra